Azərbaycanın dərdini bölüşürük Türk Dövlətləri Təşkilatı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. 1990-cı il yanvarın 20-si qardaş Azərbaycan xalqı üçün təkcə hüzn günü deyil, həm də ölkənin müstəqilliyə aparan şərəf günüdür. Tarixə qara yanvar kimi düşmüş bu günün qurbanlarını və şəhidlərini ehtiramla yad edir, qardaş Azərbaycan xalqının dərdini bölüşürük. Axaraz xəbər verir ki, bu fikirlər Türk Dövlətləri Təşkilatının Twitterdəki hesabında yer alıb. 20 yanvar faciəsindən 32 il ötüb. Azərbaycanda 1990-cı il yanvarın 20-sində baş vermiş faciədən 32 il keçir. Yeni Sabah az xatırladı ki, bununla bağlı Azərbaycanda ümumxalq hüznü günüdür. Azərbaycanın hökumət və dövlət nümayəndələri, diplomatik korpusun təmsilçiləri, sıravi vətəndaşlar 20 yanvar faciəsinin qurbanlarının dəfn olunduğu şəhidlər xiyabanını ziyarət edəcəklər. Dünya ictimaiyyətinin diqqətini qanlı yanvar faciəsinə yönəltmək üçün Azərbaycanın xarici ölkələrdəki səfirlikləri, diplomatik nümayəndəlikləri Azərbaycan icmaları tərəfindən də müvafiq tədbirlər həyata keçirilir. Yanvarın 20-sində Bakı vaxtı ilə saat 12:00-da ölkə ərazisində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad ediləcək, gəmilər, avtomobillər və qatarlar səs siqnalları verəcək. Ölkə ərazisində matəm əlaməti olaraq Azərbaycanın dövlət bayraqları endiriləcək. Qeyd edək ki, 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu Bakı şəhərinə daxil olaraq dinc əhalini vəhşicəsinə gülləbaran edib. Hadisə nəticəsində 150 nəfər şəhid olub, 744 nəfər yaralanıb, 841 nəfər qanunsuz olaraq həbs edilib. 29 mart 1994-cü ildə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Milli Məclisi 20 yanvar faciəsi ilə bağlı xüsusi qərar qəbul edib. Paşinyan yeni Azərbaycanı hədələyib. Konkret Az Sputnik Armeniyaya istinadla xəbər verir ki, bugün Ermənistan parlamentində Krimt ilə bağlı sualı cavablandıran Nikol Paşinyan təşkilata müraciətin hər an qüvvədə olduğunu bildirib. Biz Azərbaycanın işğalı ilə əlaqədar Krimtiyə müraciət etmək imkanını unutmuruq, Paşinyan deyib. Onun bu cavabı erməniləri sakitləşdirmək üçün verilsə də Azərbaycana hədə kimi səslənib. Ehtiyac olarsa Ermənistan Krimtiyə 4-cü maddəyə əsasən müraciət edəcək. Bu maddəyə əsasən dövlətlərdən biri təcavüzə məruz qalsa, bu təşkilatın qalan tərəfdaşları tərəfindən hamıya qarşı təcavüz kimi qiymətləndiriləcək baş nazir öz ordusuna yox kimliyə güvəndiyini göstərib. Lazım gələndə Qarabağ savaşından daha şiddətli savaşlar edə biləcəyimizi göstərməliyik. Biz ruslara düşmən deyilik, amma rusların düşmənlik etdiyini də unutmamalıyıq. Bugün daxil olmaqla rus qorxusu və rus ağlı deyə bir həqiqət hələ də başımızın bəlasıdır. Bu amil hələ də böyük bir problem olaraq varlığını davam etdirir. Biz dünyaya öz pəncərəmizdən baxmaq məcburiyyətindəyik, rusların və bir başqa ölkənin istədiyi kimi deyil. Bu sözləri moderator az açıqlamasında Türkiyənin təhlükəsizlik üzrə tanınmış eksperti Abdullah Ağar 20 yanvar hadisələri ilə bağlı açıqlamasında bildirib. O qeyd edib ki, 20 yanvar hadisəsi içimizdə böyük bir acı, bir şəhidlər xiyabanı, bir şüur və bir dərs buraxdı. Müstəqillik istəyən Azərbaycan xalqına qarşı həyata keçirilən 137 şəhidin 700-dən çox insanın yaralanması ilə nəticələnən bu hadisələr bizim tarixi biliyimizin inkişaf etməsi baxımından son dərəcə ibrətamizdir. Rusların Türk dünyasına Azərbaycana Cənubi Qafqaza baxışı özündə son dərəcə önəmli şifrələri əks etdirir. Biz dominantlığına, müstəqilliyinə və torpaq bütövlüyünə aşiq bir millətik. Ancaq bu əzm və iradə torpaqlarımızın üzərində gözü olanları torpaqlarımız üzərindən dominantlıq və mənfəət əldə etmək istəyənləri çox ciddi mənada rahatsız edir. O gün yaşamış olduqlarımızı bu gün də yaşayırıq. 20 yanvar günü yaşadıqlarımızı bu gün də yaşamağa davam edirik. Buradan çıxan ən önəmli dərs gələcəyimizi özümüzün inşa etməsidir. Lazım olanda böyük fədakarlıqlar etməyə mübarizə aparmağı bacarmalıyıq. Buna görə də güclü olmaq məcburiyyətindəyik, dominantlığımıza və müstəqilliyimizə, torpaqlarımıza sahib çıxmaq məcburiyyətindəyik. Lazım olanda düşmənlərimizə qarşı Qarabağ savaşından daha şiddətli savaşlar edə biləcəyimizi göstərməliyik. Düşmən bizim qayğılarımızın, qərarsızlığımızın qoxusunu almamalıdır. Azərbaycan xalqı bu silahlı hücuma rəğmən müstəqilliyinə sahib çıxan bir millət ruhu ilə dirənib və müstəqilliyini əldə edib. Amma yenə də bir çox problemlə üzləşib. Yenə də o problemlərini həll etmək üçün iradəsini davam edirib. Bu son dərəcə önəmlidir. Milli ruh, müstəqillik ruhu vacibdir. Qazaxın 7 kəndinin azad olunması və ərazi bütövlüyümüzün tanınması ilkin şərt olmalıdır açıqlama. Ermənistanda konstitusiya islahatlarından sonra Azərbaycanla normallaşma istiqamətində addımlar atıla və sülh müqaviləsi imzalana bilər. Bu fikirləri konkret az açıqlamasında politoloq Məhəmməd Əsədullahzadə səsləndirib. O bildirib ki, baş nazir Nikol Paşinyan hazır ki, konstitusiyanı referendumla dəyişdirməklə ilk növbədə parlament respublikasını ləğv edib əvvəlki sistemə qayıtmaq və prezidentlik postunu tətbiq etməklə bütün səlahiyyətləri öz əlində cəmləşdirmək istəyir. Bununla da ölkədə bütün idarə etmə sistemini əlində cəmləşdirib hakimiyyətini gücləndirəcək.
Həmçinin konstitusiyadan Türkiyəyə qarşı ərazi iddialarını özündə birləşdirən bəndin çıxarılması da mümkündür. Eləcə də Ağrı dağının geridən silinməsi və Qarabağla bağlı bəndlər də Ermənistan konstitusiyasından götürülə bilər. Çünki Ermənistan Türkiyə və Azərbaycanın ərazi bütövlüyünü rəsmən tanıması üçün konstitusiyada dəyişikliklər etməlidir. Bu il ərzində Ermənistanda konstitusiya dəyişiklikləri edilsə və növbəti ildə prezident seçkilərində Paşinyan qalib gəlsə, o zaman daxili təzyiqlərini etirallaşdırıb, sülh müqaviləsinin imzalanması istiqamətində addımlar ata bilər. Amma ilk növbədə hazır ki, razılaşmaları yerinə yetirməlidir. Yazarlar Məhəmməd Əsədullazadə. Politoloq əlavə edib ki, Azərbaycan tərəfi də Ermənistanda konstitusiya dəyişikliyini gözləyir. Buna baxmayaraq, Ermənistan tərəfinin təxribatları mümkündür və buna qarşı ciddi adekvat addımlar atılacaq. Qeyd edək ki, Türkiyə ilə Ermənistan arasında ilk danışıqlar keçirilib. Artıq İstanbul-İrəvan aviareysi açılıb. Ankara da Ermənistan Azərbaycanla əlaqələrin normallaşmasında təzyiq etməlidir. İlk növbədə Qazaxın işğalda olan 7 kəndinin azad olunması və Azərbaycanın ərazi bütövlüyünün tanınması ilkin şərt olmalıdır. Türkiyə ilə danışıqlara görə məsuliyyəti mən daşıyıram Paşinyan. Ermənistanın Türkiyə ilə əlaqələr üzrə xüsusi nümayəndəsi Ruben Rubinyanın hərəkətlərinə görə mən cavabdehəm. Qafqaz İnfo erməni mediasına istinadən xəbər verir ki, bunu Ermənistan hökumətinin başçısı Nikol Paşinyan parlamentdə hökumət saatında deyib. Mən Ruben Rubinyana bu səlahiyyətlərin verilməsi barədə qərar qəbul etmişəm. Siyasi məqsədə uyğunluğu əsas götürərək qərar vermişəm. Rubinyan mənə Təhlükəsizlik Şurasına və ümumilikdə Ermənistan xalqına cavabdehdir Paşinyan deyib. Deputat Geqan Manukyan Rubinyanın təyinatı ilə bağlı hər hansı yazılı sənədin olub-olmadığını soruşub. Millət vəkili xatırladıb ki, Rubinyanın təyinatı ilə bağlı Paşinyanın imzası ilə heç bir sənəd yox. Paşinyan cavab verib ki, kimin danışıqlar aparacağından asılı olmayaraq prosesə görə tam məsuliyyəti şəxsən özü daşıyıb. Sən nə danışırsan, kim olursa olsun. Mən onun əməllərinə görə tam məsuliyyət daşıyacağımı nəzərə alaraq ona bu səlahiyyətləri vermişəm. Türkiyə hərbçiləri daha 7 PKK terrorçusunu məhv etdi. Türkiyə Silahlı Qüvvələri Suriyanın şimalında Barış Pınarı bölgəsində 7 PKK-YPG terrorçusunu zərərsizləşdirib. Bu barədə məlumatı ölkənin Milli Müdafiə Nazirliyi yayıb. Qeyd olunub ki, terrorçuların hücumlarına qarşı cavab əməliyyatları davam etdiriləcək. Zelenski Ukrayna xalqına müraciət etdi. Ukrayna Prezident Vladimir Zelenski ölkə vətəndaşlarına müraciət edib. O, əhalini Rusiya təhlükəsi ilə bağlı yayılan xəbərlərə görə təşvişə düşməməyə çağırıb. Müharibə artıq 8-ci ildir ki, davam edir. İndi panikaya düşmək, vəziyyəti gərginləşdirmək, qarabaşaq və kibrit alıb yığmaq vaxtı deyil deyə dövlət başçısı bildirib. Videoçarx Ukrayna prezidentinin rəsmi saytında dərc olunub. Dövlət başçısı bildirib ki, ölkə müharibə istəmir, lakin müdafiəyə hazırdır. Zelenskinin sözlərinə görə Rusiya təhlükəsi barədə xəbərlər ölkədəki investorlara və biznesə hücum məqsədi ilə yayılır.